Dəyərli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi. Bugün sizlərə Balakən şəhərinin Qabaqçöl vağzalının tam yaxınlığında yerləşən 2 mərtəbəli və böyük bir torpaq sahəmizi təqdim edəcəm. Videoya sonuna qədər baxın, xahiş edirəm. Çünki bu təqdim edəcəyim evin bir çox üstünlükləri vardır. Hər bir üstünlüyünü ayrı-ayrılıqda sizlərə təqdim edəcəm. Deməli dostlar, ümumi olaraq 20 sot torpaq sahəsi vardır. 20 sot torpaq sahəsinin 20 sotu da həyət yanı torpaq sahəsidir. Yəni, həm evi alaraq, həm də ki, gördüyünüz yan tərəflərində digər evlərin də inşasını apara bilərsiniz və yaxud da ki, digər məqsədlər üçün istifadə edə bilərsiniz. Belə deyək dostlar, yola düşən hissəsi kifayət qədərdir. Buradan ümumi Qabaqçöl vağzalından gələn yoldur dostlar, yəni evimizə girən yoldur. Burada torpağı vardır, bu torpağı da digər məqsədlər üçün yəni istifadə edə bilərsiniz və yaxud da tikintilərinizi apara bilərsiniz. Evimiz də gördüyünüz bu evdir dostlar, təxmini olaraq 90-cı illərdə inşa olunan evlərdəndir. Deməli, nəzərinizə çatdırım ki, qeyd etdiyim kimi 20 sot ümumi sahəsi vardır. Həyətində belə gördüyünüz kimi böyük bir navesi vardır. Bu navesi də müəyyən qədər təmir etdirərək buradan da istifadə edə bilərsiniz. Suyu, qazı, işığı hər bir ayrı-ayrılıqda çəkilmişdir. Bu da gördüyünüz kimi dostlar yan tərəfində olan böyük bir torpaq sahəsi, yəni evə daxildir. Gördüyünüz qarşı tərəfdə nəzərinizə çatdırım ki, ümumilikdə yoldur dostlar. Deməli, kupçalıdır, bütün sənədlər də əldədir, qeydiyyat, notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən qeyd etdiyim evi alaraq adınıza keçirə bilərsiniz. Yəni, 20 sot torpaq sahəsi və gördüyünüz bu, heç bir təmirə ehtiyacı olmayan evlə birlikdə cəmi 87 min manata təklif olunur dostlar. Bu fürsəti qaçırmayın, yəni qaçılılmaz bir şansdır. 20 sot torpaq sahəniz olur. Əlavə olaraq tikinti aparmaq üçün yerləriniz də olur. Yəni, bu, böyük bir şansdır. Bu şansı dəyərləndirin. Deməli, birinci mərtəbədə gördüyünüz kimi bir neçə otaqlara bölünmüşdür. Nəzərinizə çatdırım. Yəni, vaxt məhdudiyyətindən hər bir tərəfini çəkib sizlərə təqdim edə bilmirəm, dostlar. Qalxaq, ikinci mərtəbəsi ilə də sizləri tanış edim. Deməli, evin heç bir tərəfində, yəni çat, heç bir şey yoxdur. Yəni, möhkəm bir şəkildə inşa olunan evdir. Tam yaşayışı yararlıdır daxil olaraq. Gördüyünüz kimi girəcəkdir. Buranı mətbəx studiya kimi nəzərdə tutublar dostlar. Yəni, bura mətbəx kimi istifadə edirlər. Yan tərəfində gördüyünüz kimi sanuzel ayaq yoludur. Yaxınlaşaq. Hər bir aksesuarları ayrı-ayrılıqda yerləşdirilmişdir. Tam şəkildə təmir olunmuşdur. Deməli, girik burada böyük bir zaldır. Hər bir tərəf təmir olunub dostlar. Hər bir tərəfə əlavə təmirə ehtiyac yoxdur. Gir, yaşa bir evdir. Deməli, buradan da bütün otaqlara ayrı-ayrılıqda keçidi var. Buranı, belə deyək, qonaq otağı kimi istifadə edə bilərsiniz və 3 əlavə yataq otağı mövcuddur. Geniş, böyük, işıqlı, baxa bilərsiniz. Burada da bir digər yataq otağımızdır. Döşəmə gördüyünüz kimi laminatdan döşənmişdir. Burada da digər bir yataq otağımızdır. Gördüyünüz kimi hər bir tərəf də təmirlidir. Tavan isə də yığma tavandır dostlar. Deməli, sizlərə təqdim edim. 20 sotla birlikdə 87 min manatı əldə edə bilərsiniz bu evi dostlar. Qabaqçöl vağzalına yaxın bir məsafədə yerləşir. Qeyd etdiyim kimi, yəni həm məktəblərə yaxındır, qarşı tərəfdə yaxınlıqda marşrut xətləri vardır. Yəni sərfəli bir qiyməti olan gözəl bir ev. Axtaranlar buyursunlar, AK qrup şirkəti ilə əlaqə saxlasınlar. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Əlavə olaraq əlaqə saxlamaq istədiyiniz təqdirdə bütün sosial şəbəkələrdən AK qrup yazaraq
birbaşa bizimlə əlaqə saxlaya bilərsiniz. Dostlar, ünvanımız da Qabaqçöl vağzalına yerləşir, yəni bu evə yaxın bir ərazidə yerləşir. Buyurub ofisimizə də dəvətlisiniz, ofisimizə də gələ bilərsiniz. Əmlakla bağlı çətinliyinizi bizim vasitəmizlə aradan qaldıra bilərsiniz. Belə dostlar, qeyd etdiyim kimi, gördüyünüz kimi evimiz haqqında, torpağımız haqqında bütün məlumatları sizlərə verdim. Qarşı tərəfdə bura məxsusdur və 87 min manat qeyd etdiyim kimi kupçalı əldə edəcəksiniz. Əlavə olaraq onu nəzərinizə çatdırım ki, dostlar, şirkətimizin nəzdində fəaliyyət göstərən dizayn, təmir və tikinti vardır. Zövqlü bir şəkildə evinizi və yaxud əmlakınızı təmir etdirmək istəyirsinizsə, dizayn etdirmək istəyirsinizsə, yenə də Ağ Qrup şirkətinə etibar edə bilərsiniz. Minnətdaram, sağ olun.